Prezident İlham Əliyev Astana'da Paşinyan və Putin də iştirak etdiyi Müstəqil Dövlətlər Birliyi iclasında 10 Noyabr razlaşmasının 4-cü və 9-cu bəndi icra edilməyəcəyi təqdirdə adekvat tədbirlər görüləcəyinin anonsunu verib. 1. Ermənistan silahlı qüvələri Azərbaycan ərazisindən tamamilə çıxarılması razlaşmaya uyğun həyata keçirilməsə, antiterror əməliyyat keçiriləcək. 2. Naxtəvanə maneəsiz giriş təmin edilməsə, Laçın dəhlizə bağlanacaq. Prezident İlham Əliyevin Azərbaycan üst-tərəfli razlaşmanın bütün mədialarını yerinə yetirir. Hücum edən Ermənistandan Qarabağə maneəsiz girişi təmin edir sözləri də Zəngəzur dəhlizinə imkan verilməcəyə təqdirdə adekvat addımın məslahsın dəhlizində atılacağını deməyə əsas verir. Bu həm də üst-tərəfli razlaşmaya imza atan Putinə də ünvanlanmış